Amma Zəngilan rayon icra hakimiyyəti ya Füzuli rayon icra hakimiyyəti bilmirəm nə işlə məşğuldurlar. Yəqin torpaqları cənab prezident alıb vermişsən onlara, onlar da atam işlərini bölməyə gediblər, tikməyə gediblər. Kanalımıza Zəngilan rayon sakini Neftəli Qasımov müraciət edərək deyir ki, onlar üçün Şirvan şəhərində salınmış qəsəbədə bağça olsa da, lakin bağça hələ də fəaliyyət göstərmir və o uşağını Şirvan şəhərində yerləşən bağçalardan birinə qoyduğunu deyir. Şikayətçi qəsəbədə tibb məntəqəsinin nə də ki kino klubun fəaliyyət göstərdiyini deyir. Dəfələrlə Zəngilan və Füzuli rayon icra hakimiyyətinə müraciət etsə də heç bir nəticəsi olmayıb. Əlavə olaraq isə yaşadıqları binanın vəziyyətinin bərbad olduğunu və istilik sisteminin isə olmadığını qeyd edir. Şikayətçi ölkə başçısı İlham Əliyevə müraciət edərək problemlərin həll edilməsi barədə aidiyyatı qurumlara göstəriş verilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşitək. Mən Qasımov Niftəli Vəlioğlu, Zəngilan rayon Bartal səndindən məcburi köçkün idim. İndi hal-hazırda Ali Başkomandanın səyi nəticəsində bu adı üstümüzdən götürdü. Hal-hazırda yenə də mən məcburi köçkün kimi Şirvan şəhərində salınmış yeni qəsəbədə yaşayıram. Yaşadığımız ərazidə bizim 685 mənzilli binada yaşayırıq. Bu binada, biz yaşadığımız binada 685 dənə məni kimi ailə yaşayır. O ailələrin hər birində də 2, 3, 1 uşaq var. Bizim şikayətimiz ondandır, Cənab Ali Başkomandan. Siz dövlət büdcəsindən, təşəbbüsünüzdən biz üçün burada qəsəbə tikilir. Qəsəbə ilə bahəm də burada bağça tikilir. Burada hər şey fəaliyyətə başlasa da, bağça bugünkü günə qədər də fəaliyyətdə deyil. Biz körpələrimizi, uşaqlarımızı Şirvan şəhərində olan bağçalara məcbur aparmağa. Ali Başkomandan, biz sizin üçün, vətən üçün əsgərlər böyüdürük, övlətlər böyüdürük. Biz də istəyirik onların rahatçılığı olsun. Yoxsa ki, biz zülüm çəkək, zillət çəkək, uşaq böyüdək, yaxşı böyüdək. Bəs dövlət neynəsin biz üçün? Sizin aşağıdakı olan məmurlarınız, Zəngilan rayon icra hakimiyyəti, Füzuli rayon icra hakimiyyəti, dəfələrlə müraciət eləməmizə baxmayaraq, heç belə bizi haqqında fikirləşmək belə niyyətləri yoxdur. Belə şey olar nədir? Bu da bağçaya tikilib, tikdirmişsiniz. Maliyyə Nazirliyi pul ayırmır, Zəngilan rayon icra hakimiyyəti baxmır. Şirvan şəhər icra hakimiyyətinə biz bir dəfə xahiş eləməklə bizim uşaqlarımızı bağça ilə təmin elədi. Bəs Zəngilan rayonu niyə baxmır? Füzuli rayonu niyə baxmır? Niyə tikiblər bəs bu qədər binanı? Bəs tikiblər, fəaliyyətə versinlər. Biz 3 kilometr, 5 kilometr yol qət edirik, gedirik uşaqlarımızı bağçaya qoyuruq. Niyə görə? Niyə bizim qəsəbədə olan bağça fəaliyyətə verilmir? Bugün hamı işsizlikdən əziyyət çəkir. Bağçanı açsınlar, iş yeri olsun. Burada tibb ocağı var, açsınlar, iş olsun. Kitabxana var, açılsın, iş olsun. Klub var, açılıb, açılmıyor. Elə o şəhiddən bir film versinlər. Film versinlər, Zəngilanın şəhidləri, Azərbaycanın şəhidlərindən bir film versinlər o klubda. Buranın da cahilləri, cavanları, uşaqları geçsin, baxsın. Niyə gedib tində oturub siqaret çəkməyə məşğul olur? Geçsin şəhid haqqında öyrənsin də. Cənab prezident, sizə səslənir, sizdən xahiş edirik. Necə sizin tapışığınıza baxmırlar? Biz bir dəfə Şirvan Səhər İcra Hakimiyyətinin 3-cü mavini ilə əlaqə saxladıq. Dedi, aparın uşaqlarınızı hansı yerə istəyirsiniz qoyun. Əgər sizin uşağınızı götürməsələr, biz o bağça haqqında tədbir görərik. Amma Zəngilan rayon icra hakimiyyəti ya Füzuli rayon icra hakimiyyəti bilmirəm nə işlə məşğuldurlar. Yəqin torpaqları cənab prezident alıb vermişsən onlara, onlar da atam işlərini bölməyə gediblər, tikməyə gediblər. Gedib Füzuli rayon icra hakimiyyəti gedib öz atasının, anasının, nə bilim, torpağını düzəltməyə, daşını düzəltməyə. Mənimkilərin daşını sındırıblar, mən hələ bir dəfə gedəməmişəm. Gəlsin bura mənim haqqın narazılığımı yerində bilsin də. Bizim şəhərimizə baxmayan məmurlar ki var, Zəngilan rayon icra hakimiyyəti, Füzuli rayon icra hakimiyyəti, Maliyyə Nazirliyinin əməkdaşları, o başda oturanları. Baxın, buyurun, bu baxsa, mən Azərbaycanın ən ucqar nöqtəsi olan Xınalıq kəndinə girmişdim. Orada bağça var və fəaliyyət göstərir. Şirvan şəhərinin mərkəzində bu cür bağça mı fəaliyyət göstərmir? Biz zülüm çəkirik. Belə şey olar nədir? Bizdən JK-nin müdürü gedir, Ehtibar müəllim. Çox gözəl insandır, yaxşı səliqəli insandır. O gələndən burada ağacların əksəriyyəti qurumuşdur. Hər birin yaşıllaşdırma ilə məşğul, təmizliyi ilə bağlı. Mən bu günləri nə ondan, nə Şirvan şəhər icra hakimiyyətindən, nə bizim əsasımızı qoruyan polislərdən heç birindən narazılığım yoxdur. Konkret olan mənim narazılığım Zəngilan rayon icra hakimiyyətindəndir.
Qaçqın.com'landır. Cənab Prezident, əgər bu evləri tikən kimi tikirlərsə Zəngilanda evləri, xahiş edirəm, o qurumlara, o təşkilatlara verməyin tiksinlər. Bizim evlər bərbat günündədir. Pollarımız, qapılarımız, pəncərələrimiz bərbat günündədir. Əgər o təşkilatlar tikirsə, verməyin. Bəlkə sizə demirlər, mən deyirəm. Mən Qasımov Niftalı Vəlioğlu deyirəm. Və dediyim sözün arxasında dururam. Tikdikləri bina, tikdikləri ev göz qabağındadır. Gəlsinlər, pazarlıqda baxsınlar, görsünlər, buyursunlar. Bərbat günündədir bu. Yalandan üstü gözəl görünməklə deyil ki, evlərin, otaqlarının içərisi bərbat günündədir. İstiliyimiz yoxdur, isti suyumuz yoxdur.